sabahın her vaxtınız xeyirli olsun değerli şagirdlerimiz. Bugünkü mövzumuz sözün başlangıç forması. Sözdə qramatik şəkilçiyə qədər olan hissə sözün başlangıç forması hesab edilir. Yəni bir sözdə bir neçə leksik şəkilçi və qramatik şəkilçi vardırsa, qramatik şəkilçiyə qədər olan hissəni biz başlangıç forma kimi götürməliyik. Məsələn, əkimçilər sözündə lər qramatik şəkilçidir. Deməli, başlangıç forma əkimçi sözündən ibarətdir. Başlangıç formanın işarəsi, baxın, dəyərli şagirdlərimiz bu formadadır. Başlangıç formaya əsasən sözün leksik mənası hansı qisəsinə aid olması, quruluşca növü kimi məqamlar müəyyənləşir. Sözdə leksik şəkilçi yoxdursa, sözün kökü ilə başlangıç forması eynidir. Məsələn, kitablar, qələmlər sözünü izah edək. Kitab sözün kökü lar qramatik şəkilçi, qələm sözün kökü lər qramatik şəkilçi. Deməli, bu sözdə leksik şəkilçi yoxdur və başlanğıc forma həm də kök birinci sözdə kitab, ikinci sözdə isə qələm sözüdür. Yəni, kök və başlanğıc forma eyni hissəyə aiddir. Bəzi hallarda qramatik şəkilçi leksik şəkilçidən öncə işlənir. Bu məqamlarda başlanğıc formanı müəyyən edərkən sözdəki ən sonuncu leksik şəkilçini də daxil etmək lazımdır. Nümunələrə diqqət yetirək. Bizimki sözündə bir sözün köküdür. İm üstü 4, yəni burada olan im qramatik şəkilçidir. Ki isə leksik şəkilçidir. Bu səbəbdən im şəkilçisi də elə sözün başlanğıc formasında gedəcək və bizimki sözü bütövlükdə sözün başlanğıc forması kimi götürüləcək. Eləcə də xalam gillər, evimizdəki lər və ya da evimizdəki və s. İsimlərdə başlanğıc forma qramatik şəkilçi olmadan adlıq halda işlənən sözlərdir. Ana, kitab, yəni sözün kökü elə başlanğıc formadır. Fiillər lüğətlərdə məsdər formasına verilir, lakin məsdər şəkilçisi yenə də başlanğıc formaya daxil edilmir. Yazdırmaq sözündə başlanğıc forma yazdır fiilidir. Çünki burada maq leksik deyil, qramatik şəkilçidir. Biz qramatik şəkilçiyə qədər olan hissəni götürürük. Sadə sözlərdə sözün kökü ilə başlanğıc forması eynidir, düzəltmə sözlərdə isə fərqlidir. Başlanğıc formada olan sözlər qramatik şəkilçi ilə bitməyən sözlərdir. Başlanğıc formaya aid izahımız bu qədər. Sizlərə ev tapşırığı verirəm. Evdə hərəniz həm tərkibində leksik, həm qramatik şəkilçi olan 10 söz yazırsınız və onları başlanğıc formaya ayırırsınız. Daha sonra isə kanalımızda şərhlər bölməsində bizimlə görüşürsünüz və düz və ya səhv olduğunu yoxlayırız. Kanalımıza abunə olmağı unutmayın ki, mövzularımızı geniş, izahlı şəkildə sizlərə təqdim edək. Diqqətinizə görə təşəkkür edirik.